Salam dəyərli izləyicilər, əziz kanalımızın nümayəndələri növbəti super təmirli bir mənzildə sizin qarşınızdayıq. Bugün Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsi 77 nömrəli avtobusun son dayanacağına yaxın Albalı uşaq bağçasının yanında yeni tikili 12 mərtəbəli super bir binanın 10-cu mərtəbəsində qanuni 3 otaq 102 kvadrat ölçülü, qazlı, kubcalı, tam əşyalarla birlikdə satılan və təmirdən sonra yaşayış olmayan bir mənzili sizlərə çəkib təqdim edirəm. Mənzilimiz təmir zamanı keyfiyyətli materiallardan istifadə olunur və keyfiyyətli əşyalarla döşənmişdir. Qazı, su, işığı daimidir, isti sistemi fərdi olaraq kombidir. Binada 2 sürətli lift, geniş həyət var, infrastrukturla zəngin bir ərazidə yerləşir. Burada mənzilimizin giriş qapısı yerləşir. Giriş qapıdan mənzilə daxil olduqda belə bir gözəl dəhliz koridor hissi bizi qarşılayır və bütün otaqların girişi dəhliz koridor hissədəndir. Sol tərəfdə yığılmış yeni bir qardırop hissə var. Artıq geyimlərinizi və əşyalarınızı bura yerləşdirə bilirsiniz. Sağ tərəfdə mənzilin sanitar qovşağı, hamam tualet hissəsi yerləşir ki, lazım olan bütün aksesuarlarla təchiz olunub. Sanitar qovşağı, dəhliz hissə və mətbəx hissə döşəmə qranit mərmər və istipolla təchiz olunub. Baxın, bu şəkildədir. Burada mənzilimizin gözəl, geniş bir mətbəx hissəsi var. Baxın, qurulmuş mətbəx meblini görürsünüz. Üzəri tökmə mərmərdir, kifayət qədər genişdir. Masası belə var. Baxın, bu şəkildə. Paltar yuyanı, soyudusu, aspiratoru, qazı və moydadır. Tam hazır bir mənzil, yəni gir yaşa bir mənzildir və mənzilin mətbəxindən eyvana çıxış var. Eyvanımızda orada qardırop hissə yığılıb, kombi orada yerləşdirilib və mənzilin dəhlizində ümumi bir kondisioner mövcud ki, soyutma kondisioneri mövcud ki və bütün otaqlar buradan rahatlıqla soyuda bilirsiniz. Burada mənzilimizin qonaq otağı yerləşir. Baxın, belə bir gözəl qonaq otağı var. Qonaq otağı üçün də lazım olan hər bir əşya və texnika mövcuddur. Masa olsun, divan olsun, gördüyünüz kimi baxın bu şəkildə bütün əşyalar yerləşdirilib və burada belə bir gözəl də televizor da qoyulub. Yəni alıb rahatlıqla kirayə də verə bilər, həmçinin özünüz də yaşaya bilərsiniz. Kifayət qədər geniş sahəyə malikdir otaqlarımız. 102 kvadrat ümumi sahədir. Qanuni 3 otaqdır, pirdelka deyil. Qanuni 3 otaqlı kubcalı bir mənzildir. Qiymət də çox münasib qiymətdir. Baxın, burada mənzilin birinci yataq otağı yerləşir. Buranın ev sahibi uşaq yataq otağı kimi döşəyib və buradan eyvana çıxmaq mümkündür. Yelçəkər bir mənzildir. Hər iki tərəfə açılan eyvan hissəsi var. Bu qardırop gördüyünüz hissə də açılıb, əlavə yataq kimi də istifadə etmək mümkündür. Əlavə olaraq bir yataq da burada qurulub. Baxın, bu şəkildədir. Bütün otaqları gördüyünüz kimi girişi dəhliz koridor hissədəndir. Burada isə mənzilimizin əsas yataq otağı yerləşir. Burada kifayət qədər genişdir və burada da lazım olan bütün əşyalar var. Yəni bütün əşyalar mövcuddur mənzildə. Təmir də çox gözəldir. Bina da ərazinin ən yaxşı binalarındandır. 2 sürətli Sigma liftindən belə var. Giriş hissəni göstərdi. Burada sanitar qovşağı, yataq otağı, əsas yataq otağı, orada mənzilimizin uşaq yataq otağı, qonaq otağı və mətbəx hissəsi. Gördüyünüz kimi bütün otaqların girişi dəhliz hissədən və çox gözəl bir proyektə malikdir. 102 kvadratdır ümumi sahəsi, qazı, su, işığı daimidir, sənət kubcadır, tam əşyalarla birlikdə satılır. 12 mərtəbəli binanın 10-cu mərtəbəsindədir. Qanuni 3 otaq kubcalı mənzilimizdir. 218 min manat başlanğıc qiymətdir. Real alıcı ilə ev sahibi arasında razılaşma ilə qiymət danışmaq mümkündür. Qiymət 218 min manat, real alıcıya endirim olunacaqdır. Daha dolgun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər və mənzilə əyani şəkildə baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə görüşənədək.